Salam, hər vaxtınız xeyir olsun. Topluqdan sözün başlanğıc forması mövzusunu izahına baxaq, testlərinə baxaq. Kitabxanadakılar sözünün başlanğıc forması. Bilirik ki, ən son leksik şəkilçi daxil olmalıdır başlanğıc formaya. Sözdə ən son leksik şəkilçi haradsa, başlanğıc forma həmin hissə olacaq. Sözün sonu qrammatiklə bitibsə, o söz başlanğıc formada deyil. Sadəcə kökdən ibarətdirsə, o heç Bu sözün başağıç forması kitabxanalardakı olacaq. Başağıç formada verilmiş sözlər deyilsə, sözün sonu qrammatiklə bitibsə götürməyəcək. d qrammatikdir, də qrammatikdir, lər qrammatikdir, di qrammatikdir, ir. Hər variantda bir dənə varsa kifayət edir ki, həmin variantı biz çıxaraq. Deməli, cavab qalacaq. Hamsını çıxardım ki, C yox qalacaq. Boq, ca, daki, gül, mə, ç düşərcə, yəni ya söz sadəcə kökdən ibarət olacaq, ya da sözün sonu ən son leksik şəkilçi olmalıdır başanlıq formada. 3-cü sualımız. Meydan sözün köküdür, meydança. Meydançadakılar. Son leksik daxil olacaq, başanlıq formamız A variantı. Xala, mənim xalam mənsubiyyət, xalamgil, dəki, ni. Başanlıq forma xalamgildəki olacaq E variantı. İsmin hansı halında söz adətən başlanğıc formada, adı halda olacaq. Yəni amma adı halda olacaq, sadəcə bütün adı halda olan sözlər başlanğıc formada deyil. Məsələn, kitabım sözü adı haldadır, amma başlanğıc forması bunun kitabdır, çünki qrammatika qədər olan hissə olacaq. Növbəti sualımız 5-ci yox, 6-cı Der başlanğıc forması düzgün göstərilməyib. Leksik daxildir, bəlli başlanğıcdır. Ən son leksik düzdür. Mərdlik düzdür. Qırıntı düzdür. Dağıntı sözü sadədir. Kökü və başlanğıcı eyni olacaq. Ona görə cavab A variantıdır. Başlanğıc formada olan sözləri müəyyən edəcək, sonu leksiklə bitən sözlər, qrammatikləri atacağıq. Bu da qrammatikdir qalacaq 257, daha doğrusu 1578. Sonları leksikdir deyə başlanğıçdadır. 8-ci sualımız. Başlanğıç forması düzgün göstərilməmişdir. Yəni hardasa leksik şəkilçi kənarda qalıb. Qışqırtı sözünün başlanğıc forması qışqırtı olacaq. T leksikdir, başlanğıcdan kənarda qala bilməz. Kök və 2 leksik var başlanğıc formasında döymək, döyüşmək, çi, çüb, yəni daha doğrusu döyüşçü. Elə olacaq A variantı. Sərhədçi 1 dənə leksikdir, niç bir dənədir? Yaxşılaşmaq, yaxşılaşdırıl 3 dənədir. Tarladakı 1 dənədir. A variantında 2 dənə leksik var. Dəyir kökü səv, başlanıqcı düz. Namünasib sözünün kök Burda na öndü, münasib kökdür, dir qrammatikdir. Bunun başlanğıcı düz göstərilib, nominativ kökü səf göstərilib. Buna görə elə A variantıdır. 14-cü sualımız. Hansı sözün kökü düzgündür, başlanğıcı səf? Görüntü sözünün kökü görməkdir. Bunun kökü səfdir. İşıqlandırılmışın kökü işıqdır, başlanğıcı işıqlandırılmaqdır. Hər ikisi düzdür. Na ön şəkilçi rahat kökdür. Narahat başlanğıc de, narahatlıqdır başlanğıc forması. Ona görə cavab belə C bəndidə. Növbəti sualımız. Fikirlərdən biri səhvdir. Sözün başlanğıc forması onun leksik mənasını ifadə edir. Bəli. Adı xalda olan isimlər həmişə başlanğıc formadadır. Yanlışdır. Məsələn, kitablar sözü adı xaldadır. Bağaq dediyim kimi bu addı xalda olsa da başlanğıcı bunun qrammatika qədər olan hissəsi də bu səftdir, həmişə səftdir. Ona görə B variantıdır. Sadə sözlərdə sözün kökü ilə başlanğıcı forması bəli. Kitab sözü məsələn bəsiddən sadədir, köküdə kitabdır, başlanğıcıda kitabdır. Leksik şəkilçidən sonra leksik gələn, yəni leksik şəkilçidən sonra gələn qrammatik şəkilçi başlanğıcı formaya daxil edilmir? Bəli. Leksikə gedər varsa, o heç leksik daxil olmaqla olacaq. Feillərin başlanğıc forması onların qrammatik şəkilçəyə gedərk hissəsidir, bəli. Həm kökü, həm başlanğıc forması qop olan fel. Qoparmamışam, qop, qoparmaq, qoparma, mışam. Bunun kökü qopdur, başlanğıcı qoparmaqdır. Bizə deyir ki, yəni ar-ər həm zaman olar qramatik həm də leksik ola bilər. Üzərinə maqmək alabsə leksikdir, alabilməsə qrammatikdir. Vurğu üstündə göstərilibsə zamandır. Zaman da qrammatikdir. Qrammatika qədər olan hissə başlanğıc forması olacaq. İndi baxaq görək, burada məm inkar da vurğunu atıb özünən əvvələ bu problemdə ola bilər. Məsələn, qoparlarsa qop, qoparmaq, qoparlarsa ar burada qoparar isə Zamanda bu isədir başlanğıcı qoparmaqdır. 1-ci ar neksikdir. Qop, qoparmaq, qoparar. Burada qoparmaqdır başlanğıç forması. Qop, qoparmaq, qoparmalıdır, qoparmalıdı, qoparmaqdır başlanğıç forması. Qoparmış. Aha, burada imişdi. Ar zamanda kökü qopdu, başlanğıcı da qopdu. Çünki qrammatika qədər olan hissə olacaq. Hansı sözün başlanğıcı çorması düzgündür? Kökü səf göstərilib. Yağ sözün köküdür, yağlanmaqdır. Kökü yanlış deyil bunun. Getdi. Ayrılmaqdan qalsın. Çağır sözün köküdür. Bizə deyir səf göstərilsin kökü. Bağlanmışdının kökü bağdır. Dağılmışdının kökü dağılmaqdır. Başlanğıcı dağıldı. Başlanğıcı düz göstərilib. Kökü səf göstərilib. Kökü dağıl olmalıdır. Dağla dağıl arasında əlaqə yoxdur deyə onu kök götürmək olmaz. Ayrılmışdı sözün kökü ayırı, l burada düzdür hər ikisi. Başanlıqçı formada olan sözlər yenə də sözün sonu qrammatiklə bitibsə başanlıqçı da deyil, qrammatikdir, deyil başanlıqçı da deyil. Güldandakı, tapışır, ıq, yarad, yaradıcılıq Hamısının sonu leksiktidir deyə başlanıqçdadır. Yenə də başanğıç formada olan sözləri müəyyən edəcək. Arkən qrammatikdir, olmaz. Sonra lar qrammatikdir, olmaz. Məlliməm şəxsənluğu olmaz. Deməli leksiklə bitib, leksiklə bitib sadədir, başlanıqçdadır. 2 3 4. Belə bu da bizim başlanıq formasından olan testlərimiz. Hər birinizə uğurlar.